Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Cənab Prezident bildirmişdi ki, bu ay büdcəyə yeniden bakılacak. Büdcədə artımlar var. Ona görə də hesab edirəm ki, büdcədə veteranlarımız nəzərə alınmalıdır. Modernas xəbər verir ki, bunu Milli Məclisin bugün keçirilən iclasında deputat Siyavuş Novruz deyib. Birinci və ikinci Qarabağ müharibəsi nəticəsində 80 minə yaxın veteranımız var. Onlar 80 manat müavinət alırlar. Heç olmasa onların müavinətlərinə büdcədən 50-70 manat ayrılmalıdır. Ayrılan müavinətlər onların xərclərini təmin etmir. Bu rəqəmlər təsdiq olunandan sonra kommunal xərclər də çox artıb. Ona görə müavinətin 80 manatdan 130 manata çatdırılması məqsədə uyğun olar, deyə deputat bildirib.